SSRİ Kubok uğrunda yarışlar sona yaxınlaşır. Həmiş olduğu kimi bugün də Lenin adına Respublika stadionu adamla dolu idi. Ucalanda hər ucalırıq, ucal hər zaman mərzizdir. Bildiyimiz kimi 6 noyabr Azərbaycanda televiziya və radio günü kimi qeyd olunur. Buna görə də Türk dövlətlərinin televiziya və radio kanalları haqqında sizə qısa məlumat verək. Azərbaycanda ilk televiziya olan Azərbaycan televiziyası 14 fevral 1956-cı il tarixində yayıma başlayıb. Hazırda Azərbaycan Respublikasında televiziya və radio yayımı sahəsində 94 yayımçı və operator fəaliyyət göstərir. Onlardan 12-si Ümumi Respublika televiziya yayımçısı, 12-si regional televiziya yayımçısı, 16-sı radio yayımçısı, 3-ü PEG televiziya yayımçısı, 17-si kabel şəbəkəsi operatoru, 32-si internet PEG televiziya operatoru, 2-si xarici televiziya kanallarının PEG vasitəsilə kodlaşdırılmış qurğularla yayımını həyata keçirən operatordur. Türkiye'de ise televizya yayımı ilk defa 9 İyul 1952-ci ilde İstanbul Teknik Üniversitesi tarafından başlayıb. Türkiye televizya kanalları yerüstü yayımdan başka PEG ve ödenişli televizya platformalarından yayımlanır. Hazırda Türkiye'de 1190 radyo ve televizya kanalı var. Yayım kanallarının 77,7% yerüstü, 22,3% ise yalnız PEG, kabel veya internet vasitesiyle yayımlanır. Yayımlanan verilişlerin 97,4% yerli istehsaldır. Türk dövləti olan Türkmenistan'da televiziya 50 ildən çoxdur ki mövcuddur. 1950-ci illərin sonu 1960-cı illərin əvvəllərində Mərkəzi Televiziyanın Aşqabat studiyası yaradılıb. 1980-ci illərin əvvəllərində isə ayrıca kanal kimi Türkmen proqramlarının yayımına başlanılıb. Hazırda Türkmenistan'da televiziya, radio və kino üzrə Dövlət Komitəsinin tabeliyində ümumilikdə 7 dövlət televiziya kanalı fəaliyyət göstərir. Ölkə əhalisinin əksəriyyəti PEG televiziyasının imkanlarından istifadə edir. Türkmenistan'da fəaliyyət göstərən radio kanallarının sayı isə 4-dür. Digər Türk dövləti olan Qazaxıstanda televiziya yayımı 1958-ci ilin 8 martında başlayıb. Bugün 40 televiziya və 55 radio kanalı fəaliyyət göstərir. Bu kanallar arasında Qazaxıstan paytaxtından yayımlanan kanallar, eləcə də regional əhəmiyyətli kanallar da var. Qazaxıstan kimi Qırğızıstan da televiziya yayımına 1958-ci ildə başlanılıb. İctimai Televiziya və Radio Yayımları Korporasiyası Qırğızıstanın ən böyük televiziya və radio yayım korporasiyasıdır. Təşkilat İctimai 1-ci kanal, Musiqi, Balastan, Mədəniyyət telekanallarını birləşdirir. Hazırda Qırğızıstanda bölgələrlə birlikdə 38 televiziya, 27 radio kanalı fəaliyyət göstərir. Özbekistan Milli Televiziya və Radio Şirkəti Özbekistan Respublikasının Milli Dövlət Televiziya və Radio Yayım Şəbəkəsidir. Milli Televiziya və Radio Şirkətinin yayım şəbəkəsi 12 telekanal, 4 radio kanalı və 12 regional teleradio şirkətindən ibarətdir. Yayım rəqəmsal və analog yayım formatında həyata keçirilir. Lakin PEG və internet yayımı da var.